Üçün mən memorial order, ümumiyyətlə əmək haqqı üzrə əməliyyatlar, bunlar hamısı üçün mən memorial order-də qeyd olunur. Üçün mən memorial order əmək haqqı ödənişi üzrə istifadə olunacaq hesablar. Yəni, məsələn, əməyin haqqının hesablanmış əmək haqqı, hansı xərclər silinəcəksə və yaxud da ki, hansı ödənişlər, yəni tutulmalar varsa, məsələn, deyəm, gəlir vergisi üzrə və yaxud da ki, məcburi dövlət sosial sığortası üzrə tutulmalar var ki, bunlar da müqabiləşməsi əmək haqqı üzrə aparılır. Bunlar hamısı memorial order 3-də qeyd olunur və əmək haqqı ödənişləri üzrə müqabiləşmələr bu şəkildə aparılır. Onun üçün misal vardır. Misala nəzərə yetirək. Birinci nümunədə işçilərə, məsələn, idarə heyəti üçün əmək haqqı hesablanmışdır. Bildiyimiz qədərinə köhnə hesablar planına görə kreditdə 70 nömrəli hesab yazdırıq, yəni 70 nömrəli hesab əməyin ödənişi üzrə hesablaşma hesabıdır. DBT isə ümumi təsərrüfat xərcləri olaraq, yəni idarə heyəti olduğu üçün ümumi təsərrüfat xərcləri olaraq 26 nömrəli hesabı qeyd edirik və hesablanmış əmək haqqı işçilərə 2000 manat təşkil edirdi. Bundan əlavə olaraq ikinci bir əməliyyat yazılıb, gəlir vergisi hesablanılıb. Yəni 2000 manatlıq əmək haqqı hesablanmışdır ki, buna da gəlir vergisi hesablanılır 14% olaraq vergi məcəlləsinə əsasən 101 nömrəli maddədir. Gəlir vergisinin tutulmaları üzrə, gəlir vergisi üzrə. Deməli, kredit olaraq 68 vergi ödəyiciləridir və debet 70 əmək haqqı üzrə hesablaşma hesablarıdır ki, 280 manat 2000 manatın 14% məbləğ bölməsindən qeyd olunur. Digər isə işçidən tutulan məcburi dövlət sosial sığorta haqqıdır. Bu da 3% təşkil edir. O zaman müqabiləşmələrdə baxırıq ki, kreditə biz sosial sığorta üzrə təminat ödəyişlər hesabını 69 nömrəli hesabı qeyd edirik. DBT isə 70 nömrəli hesabı əmək haqqı üzrə ödənişlər hesabını qeyd edirik və məbləğ olaraq 2000 manatın 3% 60 manat təşkil etdiyini qeyd edirik. Yeni hesablara görə isə baxdığımızda görürük ki, artıq əməliyyatlar eyni olaraq qalacaq. İşçilərə əmək haqqı hesablanılıb idarə heyəti üçün. Kredit 533, yəni əmək ödənişi üzrə hesablaşma yeni hesablar planına görə 533 nömrəli hesabdır və bu 533 nömrəli hesabı kreditdə qeyd edirik. Debetdə isə inzibati xərclər hesabı var, 721 nömrəli hesabdır. Çünki idarə heyəti olduğu üçün biz bunu inzibati xərclər 720 nömrəli hesaba qeyd edirik və məbləğ olaraq 2000 manat hesablanmış əmək haqqı 2000 manat təşkil edir. Bunlardan tutulmalar vardır, gəlir vergisi üzrə tutulmalardır. Gəlir vergisi üzrə tutulmalar 14% təşkil edir ki, biz DBT 533 nömrəli hesabdan azalma veririk və azalma nədir? Vergi ödəyiciləri hesabıdır ki, kreditə 521 qeyd edirik. Yəni, debet 533 əməyin ödənişi üzrə hesablaşmalar və kredit 521 gəlir vergisi üzrə, yəni vergi ödəyiciləri hesabı 280 manat, yəni 2000 manatın 14% 280 manat təşkil etməkdədir. Və son olaraq, DSMF üçün, yəni məcburi dövlət sosial sığorta haqqı olaraq işçidən əmək haqqı üzrə tutulan 3% məbləğdir ki, buradan da kredit 522 sosial sığorta təminatı üzrə ödəyiciləri hesabıdır. Kreditdə 522 yazırıq, DBT isə 533 əmək ödənişi üzrə hesablaşma hesabını qeyd edirik ki, burada məbləğ 60 manat təşkil edir.